Sevimli qamdılar, qamdılar, sevgili bəylər. Sizi bu Təbriz gecəsi axşamında xoş gördük. Keçən həftə biləncə bir vaxta biz Borçalıdaydıq və həss Borçalıda. Orda bir 2000 nəfərdən artıq insan toplaşmışdı və mən o çıxışlara diqqət edirdim. Baxmayaraq ki, şey, oraya indi Gürcüstan dövlətidir və gürcülər də hansı yetinikdilər, nəzdirdilər, o bizə bəlli. Ancaq sözlərin, çıxışların hamısında mən türkəm özəlliklə Azərbaycanın gəzlən insanlar doğrudan da özlərinin orada belə gözəl apardılar və istişcilər <laughs> güneylər, gözəl çıxış elədə və zindandakıları və özəlliklə bu 5 nəfəri necə yad edidilər, elə etdilər, çox gözəldir. Və bu günləri sırağa gündə tədbiri vardı, bu günlərdə vardı, Sabeyo bu günlərdə var. Mən belə fikirləyirəm ki, saytlarda da ki belə gedib ev dünyanın başqa yerlərində də, eee, sırağa gündə tədbirdə də dilib. Bu dostlarımız desək ki, mən deyirəm özdə mən nə söz? Kar ikərdən karəsat Yəni vaxtilə biz deyirdik ki, bu Babək qalasından anənlər şəhərə enəcəklər. Orda başqa bir bayramdır. Və indi şəhərə endilər, şəhərdən sonra təşkilatlar gedib və bizimçilər mən deyərdim ki, evin zindanını fəth etməyə getdiriblər. Yəni bəzi vaxtlar biz kədərlənirik ki, vay bizimkilər zindana getdi, şikancı oldular, belə oldu. Biz siz bilirsiniz ki, İran adlanan yerin siyasəti zindanlardan yönəldilib deyə məşəhə. Farsın də əlində tutduğu bizimkiləri də de demək ki, hətta bu zindan məsələsində də istismar ediblər. Əlində tutduğu budur ki, biz zindanların da hakimi olmuşuq. İşkəndərlər, işkəndə iş olan da bizi zindana gedən də bizi onlar belədi. Amma bu gün Azərbaycanlılar, özəlliklə indi cənab e, Səid Mətimpur doğrudan da evin zindanında Farsı də etkiləyir. Bu Fars saytlarında görürsüz ki, e, o sindrom sınır. Səid Mətimpur və sonra kəsən də gördünüz ki, Səid Mətimpur indi buralar məşğul oldu üzərinə qaytarıb. Ancaq bu yeni cəmiyyətin rəhbərləri birbaşa da açıqcasına bu meydanə girdilər və ya biz sindromusunddular. Məncədir özmündən. Və göründüyümüz günəllər də indi gələndə deyir ki, mənim də bir ilim var çəkəciyim, 6 ay var, indimiz 30 ildir mən Avropada yaşayacam, bəlkə bir gün də sindranın davam gətirmir. İndi də qatları yerdə zətfördənə deyəsə qalmıya çıxıram, bağım çatladı. Hücum metroamımdı. Gördüm nəfəsim çatmadı. Amma belə bir halda evin zindanına getmək Rəcaişan o hər dəh zindanına getmək müsadiyyəyə dəyir. Bu rejim çox dinsiz, sonqərtar, sarsçıvnist və çox faşistdir bu rejim. Nə ruh nanəsi, nə xatəməsi. Yəni binəngi işkəndicəlləri bu günləri gətirib belət ver demedir bu rejim. Bunda bacarığı var, qadızıqları. Bilirsinizsən ki, bunlar millətlərin, xalqların, insanların azadlığı uğrunda mücadilalarıdır. Mirsə Musəvin dövləti ən böyük şəncəgə öyrədilir 60-cı illərdə. Məmlənin zindanı deyil bu, qızıl uşağı bölə rəhbət etmədilər. İndi də elə bir də hakimiyyətə qayıdıq. Həsən Ruhanın oğlu necə bir naqav bəyanatdan çıxış elədilər? Çıxış elədi. Aha. Sən cinayətkarsan, gizli məhkəmələrin sədri olumsan. Bu cinayətə görə mən özümü öldürürəm. Özünü öldürdüyün görünməmiş bir övünəndir. Və bu gün gətiriblər bu rejim o qədər xəbistir ki, gətirir öz içindən çıxartdığı Və demək ki, e, turşuda yatırtdıq adamları yenidən bu millətlərə, insanlara sərir. Yəni Həsən Ruhani kösən həftələr içində çıxdı dediksin. Bir millət var Fars, bir ölkə var İran. Və <laughs> indi <laughs> açıqcasına <laughs> indi biri də amerikalılar da xəbiste gəlir. Ay Ruhani gəlir, day gəlib də bununla danışır, çəkistirə ov ordan sılıb, inglislər bir yandan deyirəm, danışıırıq dayısin. Nə dəyişilibdi? Heç bir şey dəyişilmədi. Əgər doğrudan da bu adamın gəlməsi ilə bir şey dəyişilsəydi və bizimkilər 2 gün adamları qolun içində bağlayıb həbsan zəncirdə maşının içində Tehranın 45 dərəcə batı qalasında cavabarsan kərəcə qaytarırsan evinizə alınlar. Hələ maşında şəkəndir. Hayasız bir hajim Qazi özü də müsəlman deyildi. Mənim mərdan məydə söylədilər ağzı da oyub idi. Qaydır xanımların birdən söyləyir ki, "Hə, gedin, gedin. Hə, bu eləcə məni 15 il beləcəydin və 9 il idi." 9 izində nəyə görə bu soydaçlarımız mən onların demək istəklərinə dediklərinə inanıram. Deyirlər ki, biz deyə qeydiyyatdan keçdik. Heç bir şey olmadan Samunut zindanına basırsan, işgəncə edirsən və bu da göstərir ki, bu rejimin mahiyyəti heç vaxt dəyişilməyəcək. Khomeini xort deyib gəlsə də dəyişilməyəcək. Çünki bunların çoxu qayıdıb deyirlər ki, ağanın dövrü, imamın deyil, imamın dövrü nə idi? Uşaqlara demək ki, işgəncə etdiniz, təcavüz etdiniz, hətta özlərinizin içində qəmeinin dövründə. İndi nə olacaq? Görün nəylərdir? Rəfsəncanını gətirmişdilər, yerə yetirdilər ki, millətləri bu qutaracaq. Rəfsəncanda çıxdı açıqca zənnə dedil ki, mən ona görə gərildim ki, Azərbaycan ərdən gedir. Elə qamam sözü idi. Qamam bundan şərəflidir. Qamam şərəflidir yolda. Heç olmasa qamamın həyatında demək ki, e, müzaffərətən şah dövründə o yazdı, o yazdı. Məşrutət fərmanı Amma bu adam təzədən yenidən qaytarıblar Rəfsəncanın ki, gəlsən millətləri görürsən, insanların beynini necə bular yeyirlər. Elm gətirirlər rohanını, nən kimi, hamısı bunlar, elə də toğlama ağanın de, ağanın məsaləsi də millətlərin Allahsına. İnsanları yandırsın, başda Azərbaycan türküsmə. Mən sözü uzatmaq istəmirəm. Söhbət ondadır ki, İran ağlanan yerdə hər zaman millətlər azadlıqlarını, demokrasini Azərbaycandan görürdülər, Türkdə görürdülər. Yaxın illər, yaxın həftələrdən bir gündə o ərəb rəhbərlərinin birinə görüşəndə dedim mən Türklərlə görüşürdüm və başqalarının rəhbərlərlə. Deyə o da söhbət çıxdıqdan sonra mən onlara dedim ki, bu ərəb deyil. dedim ki, əgər o əjdaha qalmasa, heç birimiz qutarmıyacağıq. Nə Çin qutaracaq, nə Bəlum qutaracaq, nə ərəb nə ovelsirə. Təkcə Azərbaycan bizi qaldaracaq. Bu Azərbaycan da hər zaman bunu çağırmışdır. Belə bir şəhərə demokratiya verildi, o günə salırıq. Azərbaycanlar parluman gətirdi, o cinə saldı. Diktatora içindən çıxartdı. Pişəvərlə gəldi bir cinayətkarın başqasını çıxartdı. Amma kimsə deyirsə ki, əgər bunlar hətta o Əncümen-i İyalət-i vilayəti konsulyası da vardı, məhkuma qalmışasındır. Onu hamıdan çox seyrən bir general Rəzmaram, Amerikanın gözünün şığı. Şaham demək olar ki, başını sadır Rəzmaram istəyir. O Əncümen-i İyalət-i vilayətini ilayəti, bəlkə belə idi. Şah çağırdı, o varayı girib Mən müsəddir də özün yoxuya verildin. Getdilər Rəzmarağın məscidə kəlləsinə güllənlər vurdular. Hələ Azərbaycan məsələsini aradan qaldırmayınca bu Azərbaycanlıları qaldıracağsan. O boyda general istədi, hətta şahi yerin qoydu. İndi bura kişimlər çıxar deyələrdilərdi. Ki, Ay ha, hə, xalq ruhanı gələcək. Biz türk kimi bu məsələyə baxırıq. Azərbaycan türk kimi baxır. Və sözümün sonunda bu bizim insanlarımız şey deyil, qıreve gediblər, yeməyi dayandırıblar buranın demək ki, başından bir düşüncə yəni dolandı. Azərbaycanın milli hərəkatı, o dağalı mücadilə günbəndi var, yəni mücadilə var, hərəkət var. O bir gecədə Nizamiabad qalasında, Nizamiəndəli bəşeyranın seçim dövründə, necə ondan sonrası? Bir gecədə haralara çap getdi? Bir hadisə baş versə bu məsələ ayrıcır olacaq. Azərbaycan milli hərəkatı bundan da artıq genişlənəcək və bu missiya Necə Azerbaycan'ın müzeyi müstəqil olanda bütün Türk sanatı sinəcə etkilədi. Türkiyəni etkilədi dünyanı. Azərbaycanın güneyində yaşayan Türklərin boynunda bir misiya var. Bu hərəkat bu Türkiyə ya bundan azad, ya Bu yer başqa bir yer yoxdur. İran adlanan yerində kimsə bir hamsi hamısı yığılıb idi parçalar ağaçladı. Ay bir örgü, hamısı dərdi örgü, rohanı o örgü saxlayacaq. O balası deyil, niyə ki, bu Türkiyə özündə bu azad güneyində, ve Türk dünyasında da katkı Yani hamımızı da arayacak ve Kuzey'de çok şeylerden de Teşekkür ederim çok tanıdık